Hemen kaçır. Salam dostlar, hoş gördük. Bildiğiniz gibi ben çoxdandı bracket koydurmak istedim. Özümdə bəzi komplekslerim var idi. Düzdür ki, öldən dişlerimde əyriliği çox da görünməsə belə, bəlkə də görünürdü, heç kəs mənə bunu demirdi. Mən ama bunu hiss edirdim. Ve nəhayət ki, təxminən 10 il sürən qərardan, deyək, müzakirədən sonra bracket koydurmak kararına geldim. Deyim sizə, çox razıyam. Çox rahat oldu. Mən düşünürdüm ki, çox obvious olacaq. Yani insanlar çox görəcəklər onu. Mən utanacağım, danışmaq istəməyəcəm, gülmək istəməyəcəm və yaxud mən dişlərim ağrıyacaq, yəni narahatlıq hiss edəcəm. Bunların heç birisi olmadı. Yəni mən əslində çox sevinirəm ki, belə rahat keçdi. Heç bir ağrısız. İndi də yeməyimi rahat yeyirəm və xüsusən bir sizə sirr açım ki, dostlar. Sizə bir sirr açım ki, breketlər yalnız qabaq 10 dişə qoyulur. 10 diş üstə, 10 diş alta. Arxadakı, yəni əsas o çeynəyən dişlər isə yəni boş qalır. Ona görə də yəni siz orada hər şey yeyə bilərsiniz. Siz hər şey orada daha rahat ola bilər. Yəni sizin heç bir probleminiz olmayacaq. Ona görə də əgər hər hansı bir sualınız varsa, bracket qoydurmaqla bağlı, buyurub yaza bilərsiniz. Əgər hər hansı sualınız varsa, buyurub yaza bilərsiniz. Ümumiyyətlə bracketin qoyulma prosesini isə buyurun izləyə bilərsiniz. Həm həkim məsləhəti, həmçinin də proses necə olur? Buyurun, izləyin. Nəhayət ki, qərar verdim və beləliklə həkimin yanına gəlmişik. Artıq gördüyünüz kimi bitdi məndə breketin hər iki hissəsi. Alt üst qoya bildik. Həkim, hoş gördük. Çox sağ olun, əzəyəcə sağ olun. Dəvət olmasa deyin, məndə necə oldu proses? Mən nə qədər çəkəcək mənim dişim təxminən? Proses, birinci siz gəldiniz bizə müayinə. Müayinədən sonra biz sizi göndərdik 2D panoram ringə. Panoram rengen bize lazım idi ki, polnusu bir vaxt sünöyün icazısına, dişlerin formasına, dişin duruşuna ve kötüklerin duruşuna koyduk. Ondan sonra gördük ki, yani normaldır, sünöyünüzün icazısı var. Yani bracket size çetinliği getirmez, problem olmaz. Ondan sonra bracketlerimizi zakaz edelim. Alman istesalı olan firma Metal Bracketler, alt üst yüzlü bir hafta fasilesiydi. İnşallah da fikrimiz de var. Yani maksimum 6-7-8 arasında işimizi bitirelim. Ay Allah, çok sağ ol. Ben de düşünürdüm ki bu daha uzun çekecek. Yani ben evveler eşliğime göre 2 il mi de değil demen. 2 il ağzından kalacak bu rekit. Yani bayağı uzun çekecek, çok ağırladı.
Ama hiç de öyle olmadı. Yani açığın sayesinde yani. Hakikaten çok hem tez biteceği hem de yani çok rahat hissediyorum. Artık ben üstlük uydurmuşum bir haftadır. Hiç de yoktu sanki. Ne kompleksim yoktu danışanda, ne de ağrılarım yoktu. Hatta böyle gittin kabını da bana hekim hediye edildi. Yadigar saklayan ceza. Çok sağ olun, çok sağ olun. Çünkü şima hekimine ve şima hekimine çekim ben. Yani çok sağ olun. Aleyhde sağlık. Yine görüşürüz. İnşallah. Sağ olun.